İlk öncə sizi salamlayıram. Əziz izləyicilərimiz, böyük gələcəyə kiçik addımlarla olan verilişimizin növbəti qonağı Adil Cəfərzadə. Adil Cəfərzadə, xoş gəlmisən ilk öncə bizim verilişimizə. Özünü təqdim elə. Neçənci dənə olmusan? Harda? Mənim adım Adil Cəfərzadədir. Mən 2015-ci ildə anadan olmuşam. Mən Bakı şəhərində doğulmuşam. İlk klubun hansı olub? İlk klubum Reallayan olub. Orada mən Anar Kərimoğlu, yəni müəllimini tanımışam. Müəllimimi sonra Bina klubuna... Və siz də Anar müəllimə simpati duyduğunuzsa, onunla bərabər Bina klubunda məşq olmuşsunuz. Klubda çıxış forma nömrən hansı? Mən 10 nömrəyəm. Nəfəqə 10 nömrəli formayla çıxış edirsən. Bəli. Özün mü seçmisən, yoxsa Özüm seçmişəm. 10 nömrəni sevdiyin üçün? Bəli. Anar Kərimovun sənə verdiyi hansı məşqlər, yəni məşqli göstərişlər xoşuna gəlir və daha çox o məşqlər, həmin məşqlər sənə deyiləndə sevinirsən? Ötürmələr. Daha çox ötürməyə meyilli bir futbolçusun. Və U10 liqasında çıxış edirsiniz. Bəli. Sonuncu oyununuzu tamamladınız və böyük hesablı qələbəyə sevindiniz. 12-1 hesablı da həmin oyunda şərhə də məhkəmişdi. Həmin oyunda daha çox fantastik oyun göstərən kimi Muhammed Sahabo. Sahabo. Və yadda qalan bir oyunun var mı? Çempionatdakı ilk oyunumuz. 11 hesabıdır. 1-0 məğlub idiniz və 10 gol vurdunuz. Evet. Həmin oyunda gol vurdun mu? Vurdum. Neçə gol? 2. Elə bir yadda qalan golun var mı ki, möhtəşəm bir gol olsun və həmin oyuna təsir etsin? Bir gözəl gol vurmuşsan komandanın üçün və oyuna təsir edin. Oyunun nəticəsini dəyişib. Olub mu elə bir gol? Oldu. Hansı komandaya qarşı və necə gol vurmuşsan? Gres. Necə gol vurmuşsan? Biz 1-0 uzulduq. Olub, aha. Uzaqdan zərbənə hesabı 1-1 elədim. Komanda o zəminlə gəlib qazandı mı? Bəli. Neçənci hesabı da? 14-1. Möhtəşəm bir qələbə olub onda. Onda tarixi unudulmaz. Həmin tarixin altından böyük imza çəkmişsin. Neçə gol vurmuşsan? 4 gol. Pokerman. Adil Cəfərzadə Pokerman. İmzası vəsidir. Adil, hansı komanda yoldaşınla oynayanda rahat meydanda mübarizə aparsın? Məsələn, oynadığın mövqe ortada. Yəni, oyun qurucu kimi mübarizə aparırsan, hücumçunun gerisində. Hansı komanda yoldaşınla meydanda mübarizə aparanda rahat olursan? Əlbəttə. Müdafiə xətti etibarlı ədədir, kapitanınızdır. Daha hansı futbolçuyla, başqa hansı futbolçu? Muhammed Sahabo. Yəni, maşın, komandanın qol maşını. Avropa klublarından hər hansından birinə təklif gəlsin? Klublarından. Real Madrid. Məsəl sual verəcəkdim sənə, Real Madrid yoxsa Barcelona, amma düşünmədən Real Madrid dedin. Yəni, Real Madrid nazir keçsin. Bəli. Azərbaycanda peşəkar karyerabı davam etdirsin, hansı klubda davam etdirər? Əgər Bina FK futbol klubu tanısaydı, orada oynardım, amma Qarabağ. Əgər Bina futbol klubu gələcəkdə 1-ci liqaya və əsas liqaya, Premier liqasına yüksəlsə, Bina klubuna qalıb karyerabı davam etdirmək istəyərsən. Təbii ki, Azərbaycanda. Avropadan təklif gəlsə komandalar, məsələn, İspaniya millisindən və yaxud da ki, digər top komandalardan təklif gəlsin. İngiltərədən, İspaniyadan, Fransadan və s. və ilə. Ölkələrdən birindən sənə təklif gəlsə, Azərbaycan yığmasında mı oynamaq istəyirsən, yoxsa Avropada? Avropa. Təbii ki, bu sənin seçimindir, bu seçim qarşısında sən azadsan. Amma belə bir cümlə deyib. Azərbaycanda qalaraq, Azərbaycan futboluna sənin kimi istedadlı futbolçular çoxlu kuboklar bəxş edə bilər. Böyük kuboklar Avropa çempionatlarına, dünya çempionatlarına və bir çox çempionatlarda çıxış edib Azərbaycan millisinə böyük rezultatlar verə bilərsən. Bəs o zaman Azərbaycan yığmasını seçə bilərsənmi? Bəli. Azərbaycan yığmasında sənin kimi istedadlar çox ehtiyac var. Sənin gələcəyin çox uğurlu olacaq. Mən inanıram. Bu il çempionatda, ümumi 10 liqasında komandamız necə oynadı? Yəni biz bir ildə futbola başlamışıq, bir ilə görə əla mübarizə aparmışıq. Yəni orada komandaların içindən bəlkə də biz indi bir ildə məşq edirik. Bəlkə də çox məşq eləsəydik, bəlkə də birinci olardı. Özümüzə güvənirik həmişə. Həmişə qabağımızda kim olursa olsun, onu da qazanırıq. Çempionatda 10 liqasında yadda qalan ən yaxşı oyunu
Zirvəni qeyd etdin ilk oyunda. Amma güclü rəqiblər var orada. Sabah var, Azərbaycan Qartalları var, Qarabağ var, Sumqayıt var. Az komanda var ki, oyunda çox zövq aldın oyunu. Qarabağ oyununda. Hesab etsə son. 700 məğlub olmuşdu. Amma yenə də yaxşı oynamışdı. Çox əla mübarizə aparmışdı. Həmin oyunun motivasiya necə çıxmışdı? Maraqlıdır. Nə motivasiyadan çıxmışdı və həmin oyunda qətiyyətlə fikri bildirdin ki, mən Qarabağlı oyunda çox rahat çıxmışdım. Bu motivasiyanın səbəbi nə idi? Yəni öz-özlükdə komandanın içində Əli Bəbirzadənin göstərişləri yoxsa Anar Kərimovun ortaq fikirlərlə bərabər oyuna çıxmışdı. Necə olmuşdu? Yəni belə rahatçılıqla danışırsan, həmin oyun çox sənin yadda qalıb. Səbəb nədir? Bizim qabağımızda kim olursa olsun biz həyəcanlanmamalıyıq. Biz öz oyunumuzu oynamalıyıq. Bizim müəllimimiz dediyi kimi bizim qabağımızda kim olursa olsun onunla mübarizə aparacağıq. İstəyir Qarabağ, istəyir Neftçi, heç nə olmaz. Kim gəlsə gəlsin onu udacaq. Gələcəkləri varsa, görəcəkləri də var. Biz binənin qartallarıyıq. Biz heç bir rəqibdən çəkilmirik. Zirvələr bizimdir. Biz istədiyimiz zirvəyə, istədiyimiz zaman çıxırıq. O zirvəyə hər hansı bir rəqibi qaldırıb, o zirvənin hündürlüyünü həmin rəqibə göstərəcəyik. Bəli. Sən deyirəm, belə qətiyyət fikirlər üçün. Sənin ən çox sevdiyin əşya varmı? Var. Hansı? Top. Təbii bir futbolçu olaraq normal şəkildə bunu cavab verməyə. Ən çox sevdiyin yemək? O var. Hansı bir yemək var? Dolma. Olmağı xoşlayırsan. Və ən çox sevdiyin meyvə? Alma. Sonsuz sayda, bitməyən sayda alma. Bəli. Ömrünün sonuna qədər, yəni sonsuz şəkildə dolma. Bəli. Və sayı heç vaxt bilinməyən qədər top sənə təklif etsən və bir daha futbol oynamağı istəməsən, daha futbol oynama desəm, cavabı nə olar? Ya futbol, ya da dedikləri. Futbola başlamışam ki, axıra qədər gedəcəm. Nə olursa olsun, qabağıma hansı əngəl çıxsa çıxsın, futbola davam edəcəm. Sənə bayaqlar sual verəndə nə əlaqə dedin və bu sualın cavabını gözləyirdim ki, sualın sonunu gözləyirdim. Gözləyirdim ki, və deyəcəyin cavab mənə maraqlıydı. Bax, budur futbolçu xarakteri. Bir futbolçunun ən böyük qələbəsi birinci özündədir. Hər bir idmançının bütün qələbəsi öz üzərindədir. İlk öncə idmançı öz hisslərinə hakim olmalı, öz xarakterini ortaya qoymalı və çıxıb daha sonra oynadığı futbolla öz qətiyyəti ilə bərabər ortaya çıxdığı nəticədə özünə dəstək almalıdır. Sən də bunu əla bacarsan, ilk öncə həyəcanlı idin, amma verdiyin bu 2-3 qətiyyətli cavabla həmin o həyəcan altında böyük bir xətt çəkdin. Yəni, mən bir 10 nömrə kimi komandada aparacağım mübarizə, göstərəcəyim performans, göstərəcəyim oyun heç vaxt sınmaz. Biz yaşıl meydanları özümüzə sevgi bilmişik. Biz böyük sevgiləri meydanlardan almışıq. Böyük gələcəyə kiçik addımlar verilişi olaq olduğu günlər. Veriliş haqqında düşüncələr mənə maraqlıdır. İndi rahatsan artıq, həyəcan yoxdur. Nə düşünürsən veriliş haqqında? İlk dəfə gələndə həyəcanlanmışdım, amma indi həyəcanım yoxdur. Veriliş haqqında düşüncələrin? Necə keçdi? Bu soru-sual departament oldu. Veriliş çox gözəl keçdi, çox xoşuma gəldi. Yaxşı ki, belə veriliş oldu. Təşəkkür edirəm. Minnətdaram sənə, sən də verilişimizə qonaq oldun. İnanıram ki, sənə də böyük gələcəyə bu kiçik addımlar aparacaq. Bu məşəqqətli yolda çətin və zədələrlə dolu bir öncədən sənə deyim ki, zədə futbolçu olaraq sənə zədələri gözləyir. Bu zədələrdən Allahsız çıxmaq ümidi ilə sənə böyük karyera, böyük nəticələr əldə etmək üçün böyük xarakter arzu edirəm və tutduğun bu maneəli, çətin yolda, məşəqqətli yolda böyük uğurlar arzulayıram özüsəm və inanıram ki, böyük futbolçu olaraq həm mənimvi, həm də ki, öz sevdiklərimi şad edəcəksən. Sənə təşəkkür edirəm, dəyərli vaxtını mənə ayıracaq. Minnətdaram. Sağ ol. Sağ ol.